Hörmətli izləyicilərimiz, hal-hazırda Qaradağ rayonunda Sahil qəsəbəsində uşaqlar üçün park açırlar. Bu da Qaradağ rayon icra hakimiyyətinin tərəfindən təşkil olunur. Hal-hazırda görürsünüz ki, texnikada işləyir, yəni traktorda işləyir burada. JEK-in əməkdaşları burada çalışırlar və zibilləri təmizləyirlər. Bir daha bələdiyyənin nəzarətin altında bələdiyyə də və elçi müəllim özün iştirak edir burada və işçi qüvvələri hamısı burada bir daha yığıblar. Bəli, Qaradağ rayonunda hal-hazırda növbəti qəsəbə parkı açırlar. Yəni, bu da faktı. Yəni, görərsiniz, inşallah deyəsən bu bulağı da dəyişəcəklər. Bir daha Qaradağ rayon icra hakimiyyəti Süleyman müəllimin tərəfindən güclü nəzarət var.